Ötən gün CrowdStrike kiber təhlükəsizlik provayderində baş verən xəta hər gün Meksikadan ABŞ-yə dərsə və ya işə gedən Meksika vətəndaşları üçün ciddi problem yaradıb. Belə ki, Amerikanın gömrük sərhəd xidməti sistemində yaranmış problem Amerika Birləşmiş Ştatları Meksika sərhədində görünməmiş avtomobil tıxacının yaranmasına səbəb olub. ABŞ sərhədini keçmək istəyən meksikalı sürücülər saatlarla gözləməli olublar. Yerli sakinlərin dediyinə görə isə adətən Meksikanın Ciudad Juarez şəhərindən ABŞ sərhədinə çatmaq üçün cəmi 10-15 dəqiqə vaxt sərf edirlər. Bu dəfə isə onlar 2 saatdan artıq gözləməli olublar.